Peşəkar mühasib sertifikatı. Peşəkar mühasib səviyyəsinə uyğunluğu təsdiq edən sənəd. Mühasibat uçotu idarə etmədə mühüm amildir. Bunun üçün maliyyə, vergi və digər hesabatların təkmilləşdirilməsi ilə mühasibat uçotunun daha yüksək səviyyədə aparılması üçün peşəkar mühasiblər təbəqəsi yaradılır. Bəs peşəkar mühasib kimdir? Peşəkar mühasib sertifikatını əldə etmiş və peşəkar mühasib təşkilatının üzvləri peşəkar mühasib hesab olunurlar. Sertifikatın növünə uyğun olaraq onlara peşəkar mühasib xidməti göstərmək hüququ verilir. Peşəkar mühasib sertifikatının verilmə prosesinin təşkili və imtahanlar Azərbaycan Respublikası Dövlət İmtahan Mərkəzi tərəfindən həyata keçirilir. İmtahanın birinci mərhələsi mühasibat uçotu, ikinci mərhələsi isə büdcə, vergi, mülki və əmək qanunvericiliyi üzrə sualları əhatə edir. Sertifikatın qüvvədə olma müddəti 5 ildir. 2 dəfə eyni standart üzrə sertifikat alan şəxsə sonuncu sertifikat ömürlük verilir. Peşəkar mühasib sertifikatının əldə edilmə müddətləri və ardıcıllığı aşağıdakı kimi müəyyən edilib. İllik maliyyə hesabatlarını dərc edən publik hüquqi şəxslərin baş mühasibləri 2022-ci il 30 dekabradək. İri sahibkarlıq subyektlərinin baş mühasibləri 2023-cü il 30 dekabradək. Paylarının, səhimlərinin nəzarət zərfi dövlətə məxsus olan hüquqi şəxslərin baş mühasibləri 2023-cü il 30 dekabradək. Qiymətli kağızları fond birjasında dövriyədə olan hüquqi şəxslər istisna olmaqla, digər ictimai əhəmiyyətli qurumların baş mühasibləri 2023-cü il 30 dekabradək. Mərkəzləşdirilmiş xərclərdən maliyyələşdirilən büdcə təşkilatlarının baş mühasibləri 2022-ci il 30 dekabradək. Yerli xərclərdən maliyyələşdirilən büdcə təşkilatlarının baş mühasibləri 2023-cü il 30 dekabradək. Azərbaycan Respublikası Maliyyə Nazirliyi. Əlavə məlumat üçün telefon 02-404-4699, e-mail office@maliyye.gov.az.